Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Zlata Bojen 41 yaşında vəfat edib. Olay yazır ki, bu barədə sənətçinin yaxınları məlumat yayıb. Əziz dostlar, sabah noyabrın 3-də Zlatanın vəfatından 9 gün keçir. O, 2022-ci il oktyabrın 26-sına keçən gecə vəfat edib, deyə Bojenin qohumları sosial şəbəkələrdə yazıblar. İfaçının dostlarının dediyinə görə o uzun müddət davam edən xəstəliyi nəticəsində dünyasını dəyişib. Həkimlər ona dəqiq diaqnoz qoya bilməyiblər.